Xalq artisti, səhnəmizin ala gözlü sənətkarı Nisə Qasımovanın daha bir istedadı üzə çıxdı. Mən sizin hamınızı ürəkdən, candan hav eləmən. Xəzər Magazin xanım sənətkarın parodiya qabiliyyətini kəşf elədi. İçində çox bahalı və qiymətli bir hədiyə var. Amma Qasımova bir nəfəri yox, bir neçə həmkarını birdən təqlid edir. Ola bilsin, bəlkə mən də çalışmışam kamera qabağında biraz dayanım, düzlənim, biraz bir danışıq nitq mədəniyyətində dəyişkənlik eləyim, o da ötəri olub. Amma bunu ardıcıllıq, intensiv şəkildə göstərmək o deməkdir ki, mən beləyəm. Qasımovanın sözü bu məqamda yarımçıq qalır. Nələrləsə öyünmək istəyənlər var, onu da bütün evini, eşiğini, maşınını, sevgilisini filanını bura gətirə bilər. Necə ki, düzdürmü? Ona görə belə danışmalıdır. Mən sizin hamınızı ürəkdən, candan hav eləmən, mən danışıram. Onun söhbətini isə kim yox, görün hansı canlı havada qoydu. Moya krasavica, moya sladkaya. Mənim bir pişiyim var, bilirsiniz, adı Matidir. O məni o qədər çox sevir, o qədər çox sevir ki, mən ona deyəndə, Mati, gəl məni maç elə, məndən belə itəlir məni, öz elə gözəldir, onun bahalı domiki var, onun bahalı yeməkləri var, həkimləri var hətta. Əsəbləşən sənətkarın hirsini isə əməkdar artist Bəyim xanım Vəliyeva soyutmağa çalışır. Həqiqətən bir insanla yaxşı tanımaq istəyirsənsə, onunla yol yoldaşı ol. Mən Nisa xanımla yaxşı bir səfərdə olmuşam bir neçə gün müddətində. Həqiqətən onun sənətinə şübhə yoxdur. Bu sənət elə sənət ki, göz qabağındadır. Onu ört-basdır eləmək mümkün deyil. Onu mən lap körpəliyimdən onun mahnılarını sevə-sevə, onun sənətini sevə-sevə gəlmişəm. Amma şəxsiyyət olaraq, həqiqətən də bu sənətdə yaxşı iz qoymaq istəyirsənsə, gərək yaxşı bir şəxsiyyət olasan ki, ən azından düzdür, müvəqqəti dünyada hamımız üçün var, ölümlü-itimli dünyada, amma ən azından gedəndə deyələr ki, Allah rəhmət eləsin. Kiçiyin dilindən eşitdiyi ballı, qaymaqlı kəlmələr böyüyün ürəyinə yağ kimi yayılsa da, yenə də dediyindən dönmür ki, dönmür. Sonda bir şey demək istəyirəm ki, mənə bu hədiyəni göndərən dəyərli, gözəl bir insan var, adını çəkmək istəmirəm. Bunun içində çox bahalı və qiymətli bir hədiyə var. Onu da adın, o hədiyənin də adını deməyəcəyəm. Ondan sonra bu hədiyə mənim evimdə ən gözəl bir yerdə dayanacaq. O yerin də adını demək istəmirəm. Ey aldığı hədiyələri sosial şəbəkələrdə bəh-bəhlə reklam edənlər, diqqətli olun, xalq artisti sizdən danışır. Və mən istəyirəm, biləsiniz ki, mən o adamı çox sevirəm. Bilmirəm nə göndərib, amma hər nə göndəribsə, bilirəm ki, o çox... Boş deyilə bilir. Heç alınmır məndə o səslə danışmaq. O tonla danışmaq, nə bilim, alınmır da alınmır, neyinim? Hə istəyirəm ki, belə nya danışıb alınmır. Sənətkar sözünü zarafata salıb, ünvanına yolladı və beləliklə də toqquşmaya səbəb olacaq mövzunun təməlini qoydu. Çox keçməz, söz gedib yiyəsinə çatar, səs səmiri də gəlib Xəzər Maqazinə qədər çıxar.